Diqqət Azərbaycan hava yolları. Yaxşı ol. Sağ ol. Sağ ol. Ankara reysinin çıxışda başlanır. Bu limanın yoxdur. İstirahətə gedirsiniz? Yox. Evə qayıdıram. Baku, Ankara. Attention please. Boarding for the flight number 56. Yaxşı yox. Çox sağ ol. Sağ ol. Diqqət Azərbaycan Hava Yolları və şirkətinin 201 saylı Bakı-Xocalı reysinə minik 5 saylı çıxışda başlanır. Biz evimizə qayıdırıq.